Bakıda Dağlı Məhəlləsi deyilən bir yerdə doğulub boya başa çatan, Cəfər Cabbarlı ocağından ilhamlanan, sevdikcə sevən, sevildikcə sevilən, dünyanın adi bir gərdişindən kədərlənən, bu hissləri ifasına köçürən və o səsi, o mahnıları bizə yadigar qoyan bir müğənni. Hüseyin Ağa Adıyev. Hara geçsən, göz sevindi, könüllər açırək deyindi. Hara geçsən, göz sevindi, könüllər açırək deyindi. Elə tərpən, elə davran, görən desin, nə gözəl Azərbaycan. Onun ifasını dinlədikcə dinləyirsən və o səsin sehrində bir rahatlıq, təskinlik tapırsan. Oxuyanda nə zilə çıxardı, nə də tamaşaçı diqqətini cəlb etmək üçün səhnədə artıq bir hərəkət etməzdi. O sadəcə oxuyurdu, ürəkləri fəth edəydi. Nə idi bu səsin sehri, sehri? Səni unuda bilmirəm, mən baharam. Gözüm necə, necə sənsiz, səni unuda bilmirəm. Gözüm necə, necə sənsiz, səni unuda bilmirəm. Bax, hələ bu mahnı ilə rəhmətli Hüseyin Ağa'yı da mən yaradıcılığıma başlamışam. O da nə təhər oldu? Deyə bilərəm ki, Hüseyin Ağa mənim doğrudan ən çox sevdiyim müğənnilərdən, ən çox sevdiyim dostlarımdan biri idi. Nəyə görə? Çünki çox səmimi bir adamıdır Hüseyin Ağa. Hüseyin Ağa, məsələn, bu, məsələn, otur biz onu işləyirdik, məsələn, mahnı üzərində. Elə işləyirdik, məsələn, o ilə ki, burada söz deyirdi, ləzzət edirdi mənə. Nəyə görə? Çünki çox səmimi idi. Mahnını o saat götürürdü bu adam. Bu mahnı deyibsə, öyrənmirdi. Elə bil ki, Allah vergisi vardı Hüseyin Ağa'da. Məsələn, mahnını eşidən kimi o saat bilirdi ki, bu mahnının məsələn, melodiyası nətərdir, bunu necə ifa eləmək lazımdır. Hüseyin Ağa deyib, nəyə görə qalıb tarixdə? Dənə-dənə mahnı oxuyub, yəni lentə yazdırıb. O mahnıların hamısı da bu günləri gəlib çatıb və bizə doğrudan bir gözəl ifa kimi, gözəl mahnılar kimi və bu cür eləyib. Nəsiminin yüz aləmi Mənim dünyam 48 yaş yaşadı. Cəmi 48 yaş. Vəfa etməyən ömrünü saat bə saat, gün bə gün, il bə il nəğmələrinə fəda etdi. Mən də sənə bir qonağam, mənim dünyam oxuyan müğənni, özü də bir nəğmə dünyası qoyub köçdü. Nəğmələrindən nə özü duydu, nə də ki, biz tamaşaçılar. Gəldi, getdi qoca xəyyam, mən də sənə bir qonağam. Mənim dünyam, mənim dünyam, mən də sənə bir qonağam. Mənim dünyam, mənim dünyam.